Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri. Xoş gördük hər birinizi. Mən təlimçi Gülşən Həşimova. Bugün sizlərə nəhayət gözlənilən sertifikasiya imtahanımız gəlib çatdı. Həmin o sertifikasiya imtahanında 30-u, yəni bugün keçirilən sertifikasiya imtahanında sualların izahını təqdim edəcəm. İnşallah izahım sizlərə faydalı olar. Çalışın 31 imtahan verəcək müəllimlərimizlə, həmçinin əhatənizdə olan bütün müəllimlərlə izahı bölüşün. Çünki imtahan hal-hazırda müəyyən bir bölgələr üzrə və Bakı üzrə keçirildi. Növbəti aylarda isə digər bölgələr üzrə planlaşdırılır. Ona görə maksimum dərəcədə aktiv olaq, izahı digər müəllimlərimizlə də bölüşək. Deməli, bugün mən sizə Azərbaycan dilindən suallarını izahım verəcəm. Nəzərinizə çatdırım ki, sualları müəllimlərimizin dediyi əsas şərtlərə görə götürmüşük. Məsələn, birinci sualımızda hansı amonimlər, amonim söz eyni nitq hissəsinə aid ola bilər? Belə bir sual idi. Müəllimlərimiz bizə bildirdilər ki, belə bir sual çıxıb onların qarşılarına. Şərt olaraq şərt tamamilə eynidir. Sadəcə variant olaraq, yəni təbii ki, 5 variantın 5-ini də yadda saxlamaları çətin olduğu üçün variantlarında müəyyən bir qismini mən əlavə etmişəm. Yəni, suallar, şərtlər eynidir, sadəcə variant olaraq variantlar artırılmış formadadır. Bu belə, müəllimlər, nəzərinizə çatdım ki, imtahan elə də çətin olmayıb, normal səviyyədədir. İndi suallarla özünüzlə tanış olacaqsınız Azərbaycan dilindən. Maksimum dərəcədə hazırlaşsanız, öyrənsəz, təbii ki, imtahanı rahat şəkildə keçə bilərsiniz. Bundan başqa nəzərinizə çatdırım ki, müdavimlərimizdə 70-ə yaxını 50 plus balı keçiblər. İnşallah imtahan verən növbəti günlərdə olan müdavimlərimizə qismət olsun və yüksək nəticələrlə bizi sevindirmək. Müəyyən səbəblərdən də imtahanda vaxt itkisi, vaxt problemi yaşayan müəllimlər də diqqətli olsunlar, vaxtı düzgün bölsünlər. Belə deyək də, bir imtahan müəyyən bir vaxtlarda, müəyyən biz hər dəfə imtahan verə bilmirik, müəyyən bir standart vaxt təyin olur, həmin o vaxtı veririk də imtahanı düzdür. Yəni, ona görə çalışaq ki, maksimum dərəcədə hazır gedək. Aha, gəlin indi başlayaq suallarımızın izahına. Başlayaq birinci sualımızdan. Deməli, birinci sualımızda bizə deyir ki, hansı amonim söz eyni nitq hissəsinə aid ola bilər? Eyni nitq hissəsidir. Bax, bunun altından belə qəşən xətt çəkirik, bu hissəyə fikir veririk. Baxın, eyni nitq hissəsi. Gəlin başlayaq birinci adam. Ova baxaq. Ov. Biri var ovmaq, feil. Gətirib buraya yazıram feil. Baxın, fı yazdım, xətt çəkdim. İndi bir də var ov, ovçu. Ovçu ova gedir. Görürsünüz, isim kimi. Yazıram feil, isim. Bax, bu oldu feil, isim. B variantını saxlayıram. Cavabımız B-di, ona görə saxlayıram ki, ötəri tez cavabı izah edeyim. Belə deyə, sağollaşmaya. Qoy bütün variantları biləsiniz. Sabah imtahan verən müəllimlər bəlkə dəstək olar. Aha, sonra yağ. Biri var yağmaq, feil kimi. Buraya yazıram feil. Bir də var yemək pişirdiyimiz yağ, isim. Aha, sonra keçir buna sarı. Biri var sarımaq, nə etmək, feil. Bir də var sarı, rəng mənasında sifət. Aha, biri var oynaq. Biri var oynaq sümüymüş, sümük mənasında. Bu olur nə? İsim. Hə, bir də var oynaq mahnı. Necə mahnı? Sifət. Gördünüz müəllimlər, burada eyni nitq hissəsi oldumu? Xeyr, heç biri eyni nitq hissəsi olmadı. Biri feil isimdir, biri feil sifətdir. Yəni, müxtəlif nitq hissələrdir. Amma bir dənə fikir verin B variantına xal sözüm. Xal, biri var, məsələn, hər hansı bir xalı toplamsan, deyir, neçə xal topladın, deyirsən, məsələn, 50 bal, 40 bal, bal mənasındadır, yəni bal sözünə sinonimdir xal sözü. Biri var bu mənada, bir də var, məsələn, üzümüzdəki, əlimizdəki xal, o mənada xal. İkisi də nə olur? İsim, isim, hər ikisində də isim, isim olur. Bizə nə deyirdi şərtdə? Eyni nitq hissəsi. Ona görə B variantını rahatlıqla götürürük. Keçək növbəti testimizə. Aha, növbəti testimizə bizə nə deyir? Mübtədə və xəbərdən ibarət cümlə hansıdır? Məlum, mübtədə və xəbərdən ibarət deyir. Yəni, təkcə mübtədə və xəbər olsun. Gəlin, baxaq, xoş gəlmişsən yeni il. Yeni il xitabdır. Ümumiyyəcə, bunu mən təhlil eləmirəm. Yəni, bu xüsus cümlə üzvü deyil, xitab. Deməli, xoş gəlmişsən, nə etmirsən, xoş gəlmişsən. Baxın, xəbər. Bir dənə xəbər oldu. Amma bizə nə deyirdi? Mübtədə və xəbər. Təkcə mübtədə demir. Ona görə A variantını çıxıram. Daha doğrusu, təkcə xəbər demir. B-yə baxaq. İnsanın ən böyük silahı onun ağlıdır. Onun ağlıdır. Nə? İnsanın ən böyük silahı. Baxın, bir dənə mübtədə, bir dənə xəbər. Bizə nə deyirdi? Mübtədə və xəbərdən ibarət olan cümlə hansıdır? Yəni, mübtədə və xəbərdən ibarət olsun. Deməli, onun ağlıdır. Bu oldu xəbərimiz. Nə? İnsanın ən böyük silahı. Gördünüz, B variantı rahatlıqla B-ni götürdü. Sonra bax, digər variantlara gəlin, baxaq. Məsələn, D-yə baxaq, Z-yə baxaq daha doğrusu. Məhəmməd xan kişi onlara kömək etmir. Kömək etmir kim? Məhəmməd xan kişi. Kimə onlara? Görürsünüz, tamamlıq var burada. Çıxıram. Axı, bizdən tamamlıq istəmirdi.
Böyük bacısının adı Aygün deyil. Aygün deyil, nə? Bacısının adı hansı bacısın? Böyük. Baba da zərflik. Özür istəyirəm, təyin. Ona görə bunu da çıxıraq. Sonra bəlkə yenə də buralara gəlməli oldum. Nə etdim? Gəlməli oldum. Hara ara? Hara? Bax, tamamlıq. Özür istəyirəm, zərflik, tamamlıq dedim. Yenə sözü. Nə zaman? Yenə gəlməli oldum. Burada da zərflik. Nə zaman? Yenə. Doğru cevabımız olur. Bizim bir dənə B variantı. Gördüyünüz kimi B variantı. Aha. Peki növbət testimizə müəllimlər aktiv olaq izahı digər müəllimlərlə də bölüşək ki, müəllimlərimiz də nəsə öyrənə bilsin. Deməli, burada deyir ki, bizə hansı cümlə təyin tamamlıq zərflik sxeminə uyğundur. 3 sxemin içində istəyir. Daha doğrusu 4 sxem. Baxın, 4 dənə. Aha, dünənki kitabı elə dünən oxudum. Nə etdim? Baxın, oxudum. Nəyi? Kitabı. Bax, kitaba, tamam, kitabı sözü tamamlıq. Hansı kitabı? Dünənki təyin. Bəs xəttlər burada qələmimiz çox qalın yazır, ona görə görünmür. Gəlin üzərlərindən qoyuram. Və oxudum, nə etdim? Oxudum. Nəyi? Kitabı. Gəlin bunu belə qırıq-qırıq xətt qoyuram, yəni tamamlıq. Hansı kitabı? Dünənki təyin. Nə zaman oxudum? Dünən zəflik. Baxın, zəflik. Doğru cavab olacaq A variantı. Bu sxemə uyğun olan A-dır. Qələmimiz biraz qalın yazdığı üçün yuxarı hissədən göstərdim sizə. Doğru cavabımız oldu A variantı. Məsələn, bu B-də. Uşaqları aşağıya düşür. Nə etdilər? Düşürdülər. Kimi uşaqları? Haraya? Aşağıya. Burada ümumiyyətlə təyin görürükmü? Yox. Ona görə A variantı, B variantını çıxırıq. Adil dayanmadan üzürdü. Nə edirdi? Üzürdü. Kim Adil? Nə tərzdə? Dayanmadan. Zərflik kimi istifadə olunur. Özdə feili bağlamadı. Aha. Burada da götürənmərəm. Çünki tamamlıq yoxdur. Özdə burada məndə sxemdə müftədə istəməyib. Adil sözü müftədadır. Ona görə bunu da çıxırıq. Məktəbdə bu sözləri həmişə eşidirdik. Nə edirdik? Eşidirdik. Harada? Məktəbdə. Məktəbdə sözü zərflikdir. Birinci axı bizdən təyin istəyir. Təyin sxeminə. Ona görə bunu da çıxıram. Havalar xeyli yaxşılaşdı. Nə etdi? Yaxşılaşdı. Nə havalar? Yenə də birinci müftədə gəlib. Axı məndən müftədə istəmir. Ona görə A variantı. Keçək növbəti testimizə. Aha, hansı cümlədə tamamlıq nə sualına cavab verir? Tamamlıq deyir ki, nə sualına cavab versin. Gəlin baxaq. Ümumiyyətcə tamamlıq nə sualına o zaman cavab verir ki, qeyri-müəyyən olsun. Mən bundan qabaqki izahlarımda da, sizə sertifikasiyada qarşınıza çıxa biləcək tip testlərin izahında da bu tip testdən təqdim etmişdim. Deməzdim tamamilə eyni, sadəcə yəni tipi bu test tipidir. Əgər kanala diqqətli daxil olsanız, izləsəz izahları görərsiniz ki, sizə faydalı çox izah var kanalımda. Abunə olun mütləq şəkildə ki, həmin o izahlardan xəbərdar olasınız. Həmçinin də dərslərimizə qoşulmaq istəsəz, yəni biz burada müəyyən bir qismini sizə verə bilərik. Tam şəkildə isə dərslərimizdə 055 280 59 24 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Aşağı hissədə yazılıb. Dərslərimizə qeydiyyata düşə bilərsiniz. Baxın 055 280 59 24. Hal-hazırda da yeni qruplarımıza qeydiyyat davam edir. 055 280 59 24. Aha, keçək. İndi sualımızın izahına. Müəllimlər, deməli hansı cümlə tamamlıq nə sualına cavab verir? Qeyd etdiyimiz kimi qeyri-müəyyən tamamlıq olmalıdır. Yəni qeyri-müəyyən olmalıdır. Gəlin indi variantlara baxaq. Deməli, başlayaq birinci A-dan. Gözlərinin yaşı qurmaq bilmirdi. Deməli, gözlərinin yaşı. Ümumiyyətlə burada yoxdur tamamlıq. Ona görə çıxırıq bunu. Sonra keçək B-yə. Deməli, Samirə xanım sizə mütləq kömək edəcəyəm. Samirə xanım sizə mütləq kömək edəcəyəm. Burada yoxdur. Yenə də bizə dedi, axı qeyri-müəyyən təsirli halda olmalıdır. Axı burada qeyri-müəyyən təsirli hal yoxdur. Kəndlər ot biçdilər, kəndlər otu biçdilər. Baxın, otu. Otu u üyünə şəkilsidir. Özüm əlavə eləyə bilirəm də. Özüm əlavə eləyə bilirəmsə qeyri-müəyyəndir. Qeyri-müəyyən təsirli çaldı. Yəni isma aiddir. Qeyri-müəyyən təsirli çalda tamamlıq deməkdir. Tamamlığın nə sualına cavab verməsi faktorudur. İndi baxın deyir, kəndlər ot biçdilər, biçirdilər daha doğrusu. Nə edirdilər? Biçirdilər, kəndlər nə biçirdi? Otu. Görürsünüz, otu.
nə sualına cavab verdi və asanlıqla onu gətirib artıra bildim. Artıra bilirəmsə, yəni qeyri-müəyyən təsirli haldır. Təsirli haldırsa, bəs nədir qeyri-müəyyən təsirli haldırsa, deməli tamamlıqdır və nə sualına cavab verən tamamlıqdır C variantı. Aha, keçək növbət suala. Müəllimə zəhmət olmasa izahı daxil olun, bəyənin, digər müəllimlərlə də paylaşın ki, aktiv şəkildə bu izahları tez-tez görə biləsiniz. Aha, deməli sualda bizə deyir ki, frazoloji birləşmələrdən birinin qarşılığı səhv verilmişdir. Aha, ümumiyyətcə frazoloji birləşmə nədir? Frazoloji birləşmə deyəndə, yəni frazoloji məcaz, məcazdan söhbət gedir. Yəni məcazi olsun. Və onun da qarşılığı təbii ki, frazoloji birləşmə amonimi, sinonimi, antonimi elə özü olmalıdır. Amma bizdən soruşur ki, frazoloji birləşmənin birinin qarşılığı səhv verilmişdir. İndi gəlin variantlarımızı oxuyaq, görək hansı səhv verilmişdir. Deməli, yadına düşmək, xatırlama. Hə, deyir, yadıma düşdün, yəni xatırladım da səni. Demir ki, sinonim, amonim, antonim. Yəni, mənası budur, yəni qarşılığı budur mənası. Əgər sinonim, amonim, antonim desəydi, mən xatırlamağı götürənməzdim. Niyə? Çünki xatırlamaq frazoloji birləşmə deyil. Aha, anı çıxdıq. Yola düşmək, getmək. Bəli, deyirəm, yola düşdüm, gedirəm. Hı-hı. Qəlbinə yol tapmaq, razı salmaq. Deyirəm ki, o mənim qəlbimə yol tapıb. Bir də var, deyirəm ki, o məni razı salıb. Yəni, insanın qəlbinə yol tapırsan, razı salırsan. Onun üçün bunda çıxırıq. Ürək istəmək, darıxmaq. Deyirəm, ürəyim yaman səni istəyir. Bir də var, deyirəm ki, sənin üçün darıxıram. Ha, yenə də fikir verirsiniz, yəni onun mənasıdır. Sonra yeyə baxaq. Dünyadan dördəlli yapışmaq, ölmək. Xeyr, dünyadan dördəlli yapışmaq, ölmək deyil. Bu adam hələ ölmək istəmir. Bax, elə səhv olan budur. Yeyə variantım. Bizdə də nə istəyirdi? Səhvi. Səhv verilib, dünyadan dördəlli yapışmaq, hələ ölmək istəmir, deyir, yaşamağa davam. Ona görə yeni gətiririk. Keçək növbəti testimizə. Növbəti testimizdə bizə deyir ki, düzgün yazılmış söz hansıdır? Çalçağır sözü tri ilə yazılır. Daha doğrusu, defs ilə yazılır. Defs və tri anlayışlarının bir-birindən fərqini mən kanalımda izah etmişəm. Ona görə kanala abunə olun. Abunə olun ki, kanalımda paylaşılan bütün izahlardan xəbərdar olasınız müəllimlər. Aşağıda Gülşən Həşmova var. Onun yanında isə abunə ol var. Deməli, çalçağır defs ilə yazıldı. Əqrəba. Əqrəba, ə ilə yazılır. Burada A yox, ə olmalıydı. Farmakologiya bu tiblə bağlı bir termindir. Ona görə bu düzdür. Yazışı düz yazılıb. Məthiyədə 2 i var. Rəhimsizdə i yoxdur. Gördünüz müəllimlər? Deməli, bir dənə qaldı C variantımız. Bax, bu tipdə testlər düşüb müəllimlərimizə. Bir çoxu deyir, çox asandır, bir çoxu deyir, çox çətindir. Xeyr, bax, yəni bu tiplərdir. Qeyri heç nə yoxdur. Hazırlaşan insan, çalışan insan, yəni sistemli şəkildə da bir gün qalmış imtihana, 10 gün qalmış hazırlaşmaqdan söhbət getmir. Hələ ki, vaxtınız var. Maksimum dərəcədə hazırlaşın. Təbii ki, sabah imtihan verən müəllimlərimiz, güman edirəm ki, hər biri hazırlaşmış şəkildədir. Amma növbəti aylar imtihan verəcək müəllimlərimiz də diqqətli olsunlar ki, baxın, yəni asan deyə bir şey yoxdur, çətin deyə də bir şey yoxdur. Yəni oxumusunuzsa, öyrənmisinizsə, təbii ki, yazacaqsınız. Aha, keçək növbəti testimizə. Deməli, növbəti testimizə bizə deyir ki, müasir sözünün fonetik təhlilinə aid hansı fikir yanlışdır? Yanlış fikir istəyir bizdən. Gəlin, baxaq. Deməli, üç hecalı sözdür. Baxaq, müasir idi bizdə. Üç hecalı sözdür. Bəli, üç dənə sait varsa, deməli, üç dənə heca var. Düzdür. Ahəng qanunu gözlənilməmişdir. Bəli, ü var, a var. Ü incədir, a qalındır. Düzdür. Sait və samitlərin sayı eynidir. Baxaq. Bəli, eynidir sait və samitlərin sayı. Çünki müasir necə yazılıb, elə tələffüz olunacaq. Aha, vurğusu ikinci hecaya düşür. Xeyr, sona düşür. Sona, müasir. Müasir demirəm ki, müasir demirəm ki, ikiyə düşə. Müasir sona düşür. D variantı. Baxın, mənimləsi yanlış olan, səhv olan elə D variantıdır. Aha, keçə. Bir də yeni doxuya yazışı və deyilişi fərqləmir. Bəli, fərqləmir. Müasir necə yazılır? Elə də tələffüz olunur. Keçək növbəti testimizə. Aha, növbəti testimizə bizə deyir ki, amonim olan sözü göstərin. Amonim olan sözü istəyir bizdən. Gəlin, baxaq. A variantda deyir ki, görmək. Deməli, bunu A variantını saxlayaq. Keçək növbəti variantlara, sonra A-ya qayıdarıq. Çünki cavabımız elə A variantı olacaq. Deməli, gəlin B-yə baxaq.
Bey çox mənalıdır göz sözü. Ətək sözü çox mənalıdır. Maşın sözü çox mənalıdır. Polat sözü çox mənalıdır. Bir dənə elə ağ qalır da. Hamısı çox mənalıdır. Çox mənalılar da axı məcaz olur. Məcazi. Axı biz bilirik ki amonim məcazi olmaz. Olmaz. Ona görə elə doğru cavabımız avtomatik A variantını götürəcəyik. Amma müəllimlər, gəlin görmək sözünün amonimini də sizə başa salım. Məsələn, biri var, deyirəm ki, kimisə görmək, adam görmək. Yəni, deyirəm ki, mən günahı məsələn gördüm, görmək mənasında. Bir də var, deyirəm ki, iş görürəm, yəni işi eləyirəm də o mənada. Və ona görə A variantı amonimdir. Doğru cavabımız olacaq A variantı. Aha, keçək növbəti sualımıza. Aşağıdakı sözlərdən biri mənsubiyyətə görə dəyişməyib. Aha, çantam, bax, mənim çantam, mənim sözüm, mənim dəftərim, mənim kitabım. Deyəcəksə, ay müəllim, mənim sözü dəyişib də. Xeyr, müəllimlər, yadınızda saxlayın, şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Buradakı im şəkilsə, hal şəkilsidir. Sadəcə, biraz quruluşunun dəyişmiş formaya, yəlik hal şəkilsidir. Doğru cavabımız olacaq, Y variantı. Aha. Çalışdım müəllimlər, maksimum dərəcədə sizə imtahana düşmüş suallarınızı hamı təqdim edin. Bunu ətrafınızla paylaşmağı unutmayın ki, müəllimlərimiz də xəbərdar olsunlar. Sabah imtahan verəcək müəllimlərimizə də uğurlar arzu edirəm. Həmçinin növbəti aylarda imtahan verəcək müəllimlərimiz də bugünün işini sabaha saxlamasınlar, hazırlaşsınlar ki, nəticə əldə edə bilsinlər. Hazırlaşan insan hazırlaşdığının bəhrəsini görür. İnşallah növbəti izahlarda görüşərik və yeni qruplarımıza da qeydiyyat hal-hazırda davam edir. Qoşulmaq istəyirsiniz dərslərimizə 055-280-59-24 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 055-280-59-24 həm kurikulum üzrə, həm Azərbaycan dili üzrə təlimlərimiz mövcuddur. Sağ olun, müəllimlər, salamat qalın, növbəti izahlarda görüşmək ümidi ilə.